Hanımı da. Ha, buyurun, gittik. Gelir sondu ifa güzel ifalar değişmeler. Ben her bir yüze vakt vereceğim. İki dakika buyurun. Gittik. İntikam buyurun dayanmadan gittik. Ha buyurun. İntikam buyurun. Gel gel de gaza bizi.
stop. Vaxta çok az kalıp. Mən istəyirdim SMS-lər bir daha monitorlara gəlsin. Verilişimizin baş sponsorları Halal Neymət, Min Bərəkət, Ət və Ət Məhsullar və NB Qrup şirkətinin məhsulu olan Aspol Quru İnşaat Qarışıqları. Aspol uğura aparan yol. Mən böyük məmiyyətlə Halal Neymət, Min Bərəkətdən gözəl neymətlər olan bəh, qoxusu götürüb buranı. Bu sizin, evdə yiyərsiniz, içi doludur. Bu sizin, bu da sənin. Evdə nuş eləyərsiz yavaş-yavaş. Amma vaxtımızda çox az qalıb. Halal Neymət min bərəkətdəndir. Hər bir kəs alıb dada ilər. Nuş olsun deyirəm indidən. Böyük məhəndətlə vaxtımızda çox az qalıb. Diqqət, diqqət. Gələn hafta kimlər yarışır? Firuzə Əlməmmədova 01 yazın mütləq qabağında. 02 Ceyhun Rəsulov 1 səs üçün 87-78, 10 səs üçün 85-37, 50 səs üçün 94-37, ev telefonundan 107 mütləq zəng vurub SMS-lərimizi göndərə bilərsiniz. Gecə artıq 12-dən sonra bu iştirakçıların SMS kodu açıqdır. Odur ki, gecədən elə səsinizi vurun ki, artıq bir nəfəri seçək. Görək kim olacaq birinci turun qalibləri. Bir daha nəzərə çatdırıram ki, həmən bu veriliş bitəndən sonra Məhərrəm ayının yarısından biz başlayacağıq seçim turlarını sizə təqdim eləməyə. Yəni artıq hər bir kəs gəlib şəxsiyyət vəsiqəsi ilə, şəkillə gəlib qarışa bilərlər bu yarışmaya. Bu yarışma qış ayında 6 aylıq mı deyim, 7 aylıq mı deyim davam edəcək. Çox olacaq iştirakçı burada. Biz sadəcə Məhərrəm ayı olduğuna görə 14 nəfər iştirakçı seçmişdik. Diqqət, diqqət, artıq balanslarda böyük bir fərq var. Samettin sürətlə irəli keçdi. Xeyirli olsun. Amma İnci Şirvanlıya bayaqdan diqqət yetirirəm. Elə bir ki, o doğrudan da bizim bir qız qardaşımız kimi, kişi qeyriyyətli bir insandır ki, xanımdır ki, heç belə SMS-i vecini almırdı. Amma insanlar var, kişilər var ki, burada tər aparır ki, niyə mənim SMS-im gəlmədi. Mən doğrudan da İnci xanım ona görə dəstəkləyirəm, bayaqdan mərd oturub burada. Belə. Sayırıq artıq, diqqətli olaq, İnciyə ses verin. Biraz, ax, çox az, çox az, hayf. Neysə, 10... 9, vaxtı uzadıram biraz, 8, 7, 6, Seymur mənə baxır, 5, 4, 3, 2, 1, başqa yolu yox artıq, GOL! Gələn həftə sizdən ayrılıram.